Kanalımıza müraciət edən Nadir Salayev bildirir ki, onun atasına verilən Binə qəsəbəsində yerləşən torpaq sahəsinin 4 metri yol çəkilişi zamanı plana düşüb. Vətəndaşa isə torpaq sahəsinə görə kompensasiya verilməsi əvəzinə gələcəkdə aparacağı hər hansı tikintiyə icazə veriləcəyi deyilib. Bunu əsas götürən müsahibimiz köhnə tikinin üzərindən ikinci mərtəbə əlavə etmək istəyib. Lakin Xəzər rayon icra hakimiyyətinin əməkdaşları tikintiyə icazə verməyib və həmin hissəni sökməyə başlayıblar. Təfərrüatlar video reportajda. Salayev Nadir Balaxanoğlu. 89-cu ildə Binə Süsülü safxozunda yaşayıram. Safxoz dövründə atama verilmiş əmlak payıydı bu torpaq. Qanuni sənədi də var. 2015-2016-cı ildə bu yol çəkiləndə mənim yerimin 6 metr hissəsi plana düşüb. Mənə heç bir kompensasiya ödəmədi. Binənin icra başçısı da buna şahiddir. Həmin vaxtda işləyən məmurlar hamısı bu dəqiqə vəzifədədir. Mənə söz verdilər ki, büdcədə pul yoxdur. Bizi başa düş. Başqa yerdə tikinti eləsən, sənə biz köməklik eləyərik. Binənin icra hakimiyyəti yoxdur axı. Binənin kənd səvetidir, nədir? İcra hakimiyyətidir. Aksaqqal kişidir, yaxşı da bir insandır. Mənim ondan şikayətim yoxdur. İcra hakimiyyətinin əməkdaşı deyək. Hə, əməkdaşıdır, ağbaş kişidir. Hörmət elədi mən, adamın üstündə Allah var. Köməklik elədi, bu alt mərtəbəni tikəndə mənə əl yetirdilər, köməklik elədi. Ondan mənim narazılığım yoxdur. O bu hadisələrə şahid idi. Yol çəkildi, Allah prezidentə can sağlığı versin. Bizi üçün abadlaşdırdı. Mən də fikirləşdim, bu yol bizi üçün çəkilir. Durub 6 metrə yerin söhbətini eləmək lazım deyil dövlətlə. Burada evim var idi. Evimi söktüm, təzdən avtoyuma idi orada da. Dedim, evimi söktüm, avtoyumanı elim atda, evi təzdən tikim üstdə. Arxadan da xod qoymuşam buna. Qanuni sənəd də var. Onlar da mənə icazə vermişdilər. İndi icra hakimiyyəti dəyişilib. Bir dəstə quldur yığılışıb ora, orada Güləhməd adında bir kişi var. Mən Gülməmməddir, Güləhməddir. 4-5 gün bundan qabaq Facebookda da başqası da ondan şikayət edib səs yazısı yazmışdı ki, rüşvət istəyir 800 manat. Mənə şərait qurdu ki, başda ginən apolovkanı gətir, obrisin elə, bubrisin elə, mən sənə köməklik eləyərəm, sonra razılaşarıq. Həmən o söhbətlər gedə-gedə bu məsələn icra başçısı əraziyə yoxlamaya çıxanda mənə zəng eləyirdi, deyirdi ki, bu gün orada usta işləməsin. Mən deyirdim ustalara işləmir, mən işi o adamla danışmışdım. Elə vəziyyət oldu ki, Xəzər rayonun icra hakimiyyəti qarışdı məsələyə. Yenə də oradan sahib müəllim gəlib, Samir gəlib, hamısı dünələr mənə xəbərdar, Rəsul müəllim var. Xəbərdarlıq elədilər, işi saxla, 2-3 gün idi işi saxlamışdım. İşi saxlamışdım, dünən gəldilər bir sökmək istəyir, ora bura dedim, qardaş mənim şəxsi mülkümdür. Ver məhkəmənin qərarım mənə. Sökün, adımı, familiyamı bilirsiniz. 102-yə məlumat vermişdim. Məni polis bölməsinə dəvət elədilər. Polislərlə getdim. Bölmədə 102-yə zəng elədiyimə görə ərizə yazdım ki, nə ilə bağlı şikayət eləmişəm. Qaydanda gəldim, gördüm, millət burada doludur. Hərə bir yandan sökür. Mənim o yüzdən bu üzə fırlanmağı, mən bunu əziyyətlə, manat-manatla mən bunu tikmişəm. Oradan bura fırlanmağımdan bunların düşüb qaçmağı bir oldu. Gəldim obyektin qabağında maşını saxlamaq istəyəndə bir stresdə idim, heç bilmirdim nə edirəm. Mənim ayağımda problem var, əsəbləşəndə ayaqlarım işləmir. Ayağımı qazın üstündə götürə bilmədim. Getdim qabağda maşınlar dayanmışdı, getdim toxuşdum onlarla. 70-80 sürət var idi. Əlim zadım əzilib, ayağım əzilib. Maşın da oradadır elə. Necə qəza vəziyyəti olub, orada içəridə qoymuşam. Yəni heç bir yerə aparmamışam. Ondan sonra şokda olmuşam. Bir daha bir 10-15 dəqiqədən sonra qonşular orada köməklik gəlib, polis əməkdaşları mənə köməklik gəlib, su veriblər, sakitləşdiriblər. Təzə məni aparıblar 3-cü bölməyə. Sağ olsun, rəis orada 3-cü bölmənin rəisi birbaşa tapşırıq verdi ki, bu vətəndaşın məsələsi dərindən yoxlanılsın, sənədləri yoxlanılsın. Orada da sənədlərimi göstərmişəm. Necə lazımdır? Polisdə mənim narazılığım yoxdur. Araşdırdılar, təzədən izahatımı aldılar, dəfələrlə onları narahat eləmişəm, aslan zəng eləmişəm, gəliblər. Sakitləşdirdilər, axşam saat 10 olardı, polis əməkdaşları öz maşını gətirib məni evimdə düşürdüblər. Sonra gəlib baxıram ki, bunu söküblər qəzalı vəziyyətdə, hər an bu külək olsa bunu uçurda bilər. Bir şeydən başım çıxmır. Bayaq söhbətin əvvəlində dedim, axı mənim yerim söküləndə, yol çəkiləndə mənim icra başçısı mənə söz verib. Sənəddə də göstərir bugünkü gündə, bunu dövlət verib mənə. Torpaq komitəsi verib, qanunu mənim mülkiyyətimdir. Yolu da göstərir, burada kodlar var. Yığırsan, 4 metr mənim ərazimdən keçir. Yol mənim ərazimdən keçir. Yenə deyirəm, mən yenə etiraz eləmirəm. Mənim torpağım yola düşüb, dövlət mənə nəsə köməklik eləsin. Dövlət bu yolu biz üçün çəkib, biz bu yolla rahat hərəkət eləyirik. Əvvəl buralar pis gündə idi.
Amma gəldi ki, bu tikintiyə, yaxşı, bunu qeyri-qanuni tikmişəm, mən savadsız bir insanam. Məhkəmə var, o birisi var, bu birisi var. Qərarın gətir, göstər, hansı sənəd lazımdır. Mən də gedim, ona uyğun hərəkət edim, həmən sənədi də düzəldim, gətirim, verim. Rəsul müəllim mənə deyir ki, yəni, mənə nətər qorxu gəlirlər, sən heç kimə şikayət eləyə bilməzsən, sən bizdən razılaşmalısan. Səs yazısı var Rəsul müəllimin məndə. Müəllim deyir, müəllim olan adam günkü gündə kasıbın haqqını belə tapdalamaz. Bunu ancaq quldur adam eləyər. Hə. Ondan əlavə Rəsul müəllim mənə hədə qorxu gəlir. Bugün gedmişəm icra hakimiyyətinə, başçının qəbuluna girim ki, cənab başçı, mənə bu ziyan dəyib, nəyə əsasən mənim bu əmlakımı dağıdıblar? Axı yol çəkiləndə belə hadisələr olub, siz təzə seçilmişsiniz, bu niyə belə olur? Mənə qayıdıb dedilər, 5 dəqiqə gözlə, başçı səni indi qəbul eləyəcək. Elə dayanmışdım orada, gördüm çevik polis əməkdaşları gəldi, orada icra hakimiyyətində kamera da var, həyətində də kamera var, mən necə gedmişəm icra hakimiyyətinə, hər şey orada var. Sakitcə tələb istəmişəm ki, başçı ilə mənim görüş təyin eləyin. Gəldi də polisə məlumat verilər ki, polis mənə dedi, sənin üstündə bıçaq var, sənin üstündə balta var, icra başçısına hədə qorxu gəlmisən. Anda o qapıda polisdən başqa mənim, mühafizəçi polisdən başqa heç kimlə danışmamışdım. Ona demişdim ki, başçı ilə görüşmək istəyirəm. Həmin polis əməkdaşları mənə dəvət elədilər birinci bölməyə. Orada məni yoxladılar, üstümdən heç nə çıxmadı. Bir telefon, bir siqaret paçkası olub mənim üstümdə. Yaxşı, icra başçısı mənə deyib, şərriyim bunu, yoxsa polis əməkdaşı məni şərrəmək istəyir. Bu balta olub, bunun üstündə bıçaq olub. Yəni, bu icra başçısını qoyublar vətəndaşın problemini həll eləməyə, yoxsa orada öz işləri ilə məşğul olmağa. Məni şərrəməyə qoyublar orada. Bu böhtanı mənə atıb, 102-yə də zəng edib məlumat vermişəm. O söhbəti eşidəndən sonra özümdən asılı olmayaraq, ürəyimdən problem var. Özümdən gedmişəm. Təzədən heç kim mənə orada köməklik eləməyib. İskoraya özüm zəng eləmişəm. Bir yüzü bitər özümə gəlmişəm. İskoraya zəng eləmişəm. İskoranı çağırmışam ora. Davleniyəmi ölçüblər, yüksək olub. İynə dərman vurub mənə. İskoradan da kağız istəmişəm ki, sən gəlmişsən bu ərazidə bunu mənə vurmuşsan. Mən nə bilim sən mənə nə vurmuşsan? Kağız ver. İskorada heç bir kağız vermədi mənə. Başqa bir şəxsi mülkümdür. Qanunda var 12 metr hündürlüyündə bunu tikə bilərəm. 15 metr dərinliyində bunu qaza bilərəm. Şəxsi mülkümü. Nə fövqəladə girişə bilər, nə şəhər salma girişə bilər. Dünənki əməliyyatda fövqəladə iştirak eləyib, şəhər salma iştirak eləyib. Polislər də ki, 102-yə məlumat vermişdim deyənə, polislər deyir mənə səni biz qorumağa gəlmişik. Sənə xəsarət yetirməsinlər. Məni sakitləşdirirlər, düzdür. Mən polisdən şikayətim yoxdur, zəng eləmişdim. O qədər polis gəlmişdi bura, məni sakitləşdirirlər. Mən polis bölməsinə dəvət eləyəndən sonra, polislər məni buradan bölməyə aparandan sonra icra məmurları bunu öz başına söküb. Fakt iş dayandırmışdı. Məhkəmə qərarı ilə bunu eləyə bilərdi. Cənab prezident, Ali baş komandanımızsan, sənin bir çağırışından bütün millət qalxdı, getdi Qarabağ uğrunda vuruşmağa. Səfərbərliyə yazılan oğlanlardan biri də mənəm. Nə qədər özüm Talış balasıyam. Cənub zonanın bu qədər şəhidi var. Budur bizə şey, millət söhbəti mənə eləyirlər. Talışdı da deyir, Talışdı. Talışda olan qurur kimdə var? Mən milləti ayırmıram, hamımız azərbaycanlıyıq. Mən kasıb balasıyam. Mənə əzmək onların borcu var, ixtiyarı var, cənab prezident. Safvadın o başı 218 nömrəli məktəbdir. Səhər-səhər məktəb vaxtında gəl, gör çəkiləri necə zəbt eləyiblər. Buna fövqəladə da görür, obrisi də görür. Hamısı tikiblər, səkini zəbt eləyiblər. Axı mən səkiyə çıxmamışam. Hal-hazırda mən öz halal zəhmətimlə aldığım torpağı, atam bu safxoz dövründə burada işləyib, ona verilən pay torpağından yola düşüb. Mən onu pay eləmişəm dövlətimizə ki, deyirəm bu yolu bizsin çəkib. Heç nə istəməmişəm. Yəni ki, var da, tikinti var. Var, niyə yoxdur? Safxozun harasına baxsan... Kasalarınızı icazə verirlər. Hamısı rüşvətdir. Səs yazısında da var ki, şərait qurub mən için. İş başlayır, görür, indi Apolovqanı qurmuşam, bunlar hamısı arendadır. İndi məni sıxırlar ki, hədə qorxu gəlirlər ki, mən onlara rüşvət təklif eləyim. Bu rüşvət istəmirdisə, səs yazıda mənə niyə deyir ki, icra nümayəndəsi, icra başçısı ərazidədir, orada tikintidə fəhlə olmasın. Bunun marağı nədir burada? Deməli, hal-hazırda, bugünkü gündə mənə dəyilmiş ziyan, ustanın əmək haqqısı burada bu işləri görmək için 4000-dən yuxarıdır, bu təzdən sökülməli, təzdən qurulmalıdır. Gəlir çıxır 7-8 minə. Əmlakıma da yox, burada bir 10 minli materialıma ziyan vurublar. Maşınıma da onlar mənə o vəziyyətə salıb. Avtoqəza törətmişəm, 3000-dən yuxarıda mənim maşınıma ziyan dəydi. Bu qədər.